Davay. Denkən boşalmalıdır. Təzili sürətlə başlayır. Bu dağını basacaq. Heç kimə güllə atmırıq. Ha, niyə dur, stop. 24 nömrəli mövqeydən mütəmadi olaraq bizim bölmələr ateşə tutulur və kəndlilər mülki qalmalı. Silahlarla silahlanır. Müqavilərini tanış olmuşsunuz. Sizin Putin qol çəkiblər, cənab prezidentiniz qol çəkib, bizim də cənab İlham Əliyev qol çəkib, bir də ki, Paşinyan qol çəkib. Elə deyil. Договор, это договор. Договор, договор. Понял? Путин, Ильхам Алиев и Пашинян. Они договор. Иди, все, все. Удалю. Удали это, блядь. Удали, удали. Все, удали. Удали. Qol çəkiblərdə, yəni mülki əhalilərdə silahlı olmayacaq, bu söz məlamlı şəkildə olsun, siz də öz misiyanızı yerinizə yetirəcəksiniz. Amma bugünkü gündə siz öz misiyanızı yerinizə yetirəcəksiniz. Çünki bizim mövqeylər mütəmadi olaraq digər bölmələrin qarşılığında ateş açılır. Biri dünənləri. Bizim 24 nömrəli mövqeyə erməni silahlı qüvvələrindən ateş açılır. O dediysən, sən də onu təşkil edin. Kira, 24 nömrəli. А тут нам стреляли. Biz bundan da bir 5-3 gün bundan qabaq elan eləmişdik də, maşından elan eləmişdik ki, Azərbaycan ərazisinin torpağıdır və Ermənistanın ordusu Dağlıq Qarabağın ərazisini tərk eləməlidir. Buna qol çəkiblər də, Ermənistan ordusu vaxt istəmişdik ki, biz Dağlıq Qarabağın ərazisini tərk eləyəcək. Buna da nəzarət eləməliydiniz ki, amma siz günkü gündə bunun nəzarət eləmirsiniz. Biz də bunu mikrofonla, dəfələrlə Ermənistan xalqına, yəni Azərbaycan ərazisində yaşayan Ermənistan əhalisinə çatdırmışdıq ki, bizim ərazini tərk eləsinlər. Komandir, davay üstü, где-то 3-5 dni nazad, my kolonka yetişdi. Kolonka zavarici. Da, da. Armiyanskim skazali, что выходите из азербайджанской территории. И они согласились с нами, согласились. И сказали, что нам где-то 3-5 дня временно. И в это вы должны смотреть. В это дело вы должны смотреть. Умятля, а? Умятля, товарищ майор. Умятля, без бубарада, цок, что я пойду. Вахт верди. Бубарада, да. Мялма стандарды. Бир 15-20 дюн бунлан габак, бир хайтарады мялма стандарды. Что думаете вы? Пишите в комментариях. Спасибо за просмотр. До новых встреч! Спасибо за просмотр. Поставьте лайк, и если вы не подписаны на наш канал, то подпишитесь.